Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Səhhəti ilə bağlı efirdən uzaqlaşan aparıcı Afaq Gəncəlinin xəstəliyi bəlli olub. Ola yazır ki, onun zobdan əziyyət çəkdiyi öyrənilib. Bu barədə Səhərin Səsi verilişinin aparıcısı Samir Bayramlı proqramda deyib. Afaqla danışmışam, zob xəstəliyindən əməliyyat keçirib. Bir ay ona çox danışmaq olmaz. Sentyabrdan yenə də işlərinin başına qayıdacaq, deyə Samir qeyd edib. Xatırladaq ki, bir müddət öncə Afaq Gəncəli açıqlama verərək, səhhəti ilə bağlı səhər mərkəzi verilişindən uzaqlaşdığını söyləmişdi. Onun yerinə isə Efirə layihənin redaktoru Aysel Novruzova gəlib. Allah şəfa versin.